Aziz tamaşaçılar, bu Mirak Medya abone olmayı unutmayın. Dövlət Sərhəd Xidməti Azərimet Qapalı Səhmdar Cəmiyyəti ilə ümumi maliyyə dəyəri 441.703 AZN təşkil edən 2 satın alma müqaviləsi imzalayıb. Müqavilələrdə zərdab və vaksinlər və tibbi sərf materiallarının satın alması nəzərdə tutulur. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin reyestr məlumatlarında Azərimet Qapalı Səhmdar Cəmiyyətinin 2 iyul 2004-cü ildə qeydiyyata alındığı göstərilir. Nizamnamə kapitalı 10.000 AZN olan Qapalı Səhmdar Cəmiyyətinin hüquqi ünvanı Bakı şəhəri Nərimanov rayonu Asif Məmmədov küçəsi ev 30F-də yerləşir. Şirkətin qanuni təmsilçisi Rəhimli Famil Vəlioğludur. Famil Rəhimli haqqında açıq mənbələrdə hər hansı məlumat yoxdur. Bu da təbiidir, çünki o şirkətin qanuni təmsilçisi olsa da sahibi deyil. Azərimet Qapalı Səhmdar Cəmiyyətinin sahibi deputat Kemaləddin Qafarovdur. O, həm də Milli Onkologiya Mərkəzinin baş direktorunun mavini vəzifəsini daşıyır. Azərimet Qapalı Səhmdar Cəmiyyətinin vaxtdaşırı Milli Onkologiya Mərkəzinin milyonluq tenderlərinin qalibi olmasında da bu amil mühüm rol oynayır. Bir müddət əvvəl məlumat yayılmışdı ki, Milli Onkologiya Mərkəzinin heç bir tender olmadan Qapalı Səhmdar Cəmiyyət ilə 43 milyonluq alqı-satqı həyatı keçirib. Araşdırmalar zamanı məlum olub ki, 2019-cu ilin fevral ayında Milli Onkologiya Mərkəzi və Azərimet Qapalı Səhmdar Cəmiyyəti arasında maliyyə dəyəri 10 milyon 200 min manat təşkil edən müqavilə imzalanıb. 2018-ci ilin avqustunda isə sözü gedən tərəfdaşlar 10 milyon 120 min manatlıq müqavilə bağlayıb. Azərimet Qapalı Səhmdar Cəmiyyətinin Kemaləddin Qafarov məxsus olduğunu təsdiq edən başqa bir fakt da var. Bu şirkətin hüquqi ünvanı Bakı şəhəri Binəqədi rayonu Atatürk prospekti ev 65A məhəllə 30-78A mənzil 155-də yerləşib. Bu ünvanda Kemaləddin Qafarov və ailə üzvləri də qeydiyyatdadır. 6 noyabr 2020-ci ildə şirkətin reyestr sənədlərinə dəyişiklik edilib. Görünür, həmin vaxt ünvanda dəyişdirilib. Dəyişikliyin 2020-ci ildə edilməsi təsadüfi deyil. Bu dəyişikliyə qədər növbədən kənar parlament seçkiləri keçirilib və Kemaləddin Qafarov deputat mandatı qazanıb. Deputat olduqdan sonra onun sahibi olduğu şirkətlər, o cümlədən Azərimet Qapalı Səhmdar Cəmiyyəti diqqət mərkəzinə gəlib. Qapalı Səhmdar Cəmiyyətinin 2020-ci ildə qalib gəldiyi tenderlərlə bağlı araşdırma yazılarında şirkətin Kemaləddin Qafarova məxsus olması həm də yuxarıda qeyd etdiyimiz hüquqi ünvanla əsaslandırılıb. Bu da deputatı şirkətin hüquqi ünvanını dəyişməyə məcbur edə bilər. Çünki qanunvericiliklə deputatın biznes fəaliyyəti ilə məşğul olması yasaqdır. Mediada yayılan məlumatlara görə Canon MMC, Mega Pharmacy MMC, Azərimet MNK MMC, Versal MMC, Versal Palas MMC və Naturalist şirkətləri də Kemaləddin Qafarovun idarəçiliyindədir.